Biz Avropa İttifaqı Azərbaycan arasında 17-ci Əməkdaşlıq Şurasının iclasında iştirak etmək məqsədilə Brüsselə bugün səfər etdik və bugünləri burada bir sıra görüşlərimiz keçirildi və bilirsiniz ki, Avropa İttifaqı Azərbaycan arasında çox şaxəli əməkdaşlıq mövcuddur və ötən Əməkdaşlıq Şurasından keçən dövr ərzində əldə edilmiş proqres yeni razılaşmaların icra vəziyyəti burada geniş spektr məsələlər müzakirə edildi. Təbii ki, enerji sahəsində ölkələrimiz arasında olan böyük əməkdaşlıq və siz bilirsiniz ki, Azərbaycan Avropa İttifaqı üçün alternativ enerji mənbəyi olaraq Avropanın enerji təhlükəsinin təmin edilməsində Azərbaycanın çox böyük və mühüm rolu var və 4 il yarımlıq inşa prosesindən sonra Cənub Qaz dəhlizinin tərkib hissəsi olan TAP layihəsinin artıq kommersiya fəaliyyəti başlayır. Bu məsələlərə ciddi diqqət yetirildi. Eyni zamanda Avropa İttifaqı Azərbaycan arasında nəqliyyat sahəsində olan layihələr müzakirə mövzusu oldu və bir sıra digər sahələr üzrə aparılan məsələlər müzakirə edildi. Eyni zamanda Azərbaycanla Avropa İttifaqı arasında yeni iki tərəfli sazlıq layihəsi üzərində iş gedir. Bu istiqamətdə danışıqlarımız davam edir. 2020-ci ildə COVID pandemiyası ilə bağlı olaraq təbii ki, bu danışıqlar və görüşlərin keçirməsinin intensivliyi bir qədər aşağı düşmüşdür. Bugünləri hesab edirəm ki, çox yaxşı fikir mübadiləsi aparmaq imkanı oldu. Müxtəlif sahələr üzrə həm Avropa İttifaqının mövqeyi, eyni zamanda Azərbaycan tərəfinin həmin məsələlərə dair münasibəti, qarşılıqlı şəkildə bizim tərəfimizdən qaldırılan məsələlərə də Avropadan olan həmkarların rəyini əldə edə bildik. Təbii ki, xüsusi olaraq bizim danışıqlarımız zamanı bu 10 noyabr tarixində imzalanmış üç tərəfli bəyanat ondan irəli gələrək regionda yeni reallıq və post-konflikt dövrü üzrə yeni imkanlar barədə fikir mübadiləsi aparıldı. Bundan öncə və ümumilikdə üç tərəfli bəyanatdan öncə olan vəziyyət həmin bu hərbi əməliyyatların başlanmasının səbəbləri davamlı şəkildə danışıqlar prosesinin Ermənistan tərəfindən ona ciddi zərbələrin vurulması, 30 ilə yaxın olaraq danışıqların, imitasiyaların həyata keçirilməsi, son 2 ilə yaxın olan bir müddət ərzində tamamilə danışıqlar prosesinin demək olar ki, dağıdılması və nəhayət 2020-ci ilin iyul, avqust ayında və sentyabr ayında Ermənistan tərəfindən həyata keçirilən təxribatlar barədə Avropa İttifaqının yüksək səviyyəli rəsmilərinə bu barədə ətraflı məlumat tərəfimizdən verildi. Hərbi əməliyyatlar keçirilən zaman qarşı tərəf tərəfindən atılan addımlar, hərbi cinayətlər Azərbaycanın yaşayış məntəqələrinin, böyük şəhərlərin raketlərdən, ağır silahlardan atəşə tutulması, çoxsaylı mülki şəxslər arasında ölən və yaralanan insanların olunması və bunun hamısının hərbi cinayətlər olması tərəfimizdən diqqətə çatdırıldı və təbii ki, bu istiqamətlər üzrə bütün lazımi materialların Azərbaycan dövlət tərəfindən toplanması və cinayətkarların cinayət məsuliyyətinə cəlb olması istiqamətində bizim israrlı olmağımızı biz bir daha çatdırdıq. Bütün bunlara baxmayaraq biz hesab edirik ki, üç tərəfli bəyanat yeni imkanlar açır. Biz artıq bu dövrə post-konflikt dövrü kimi baxmalıyıq və post-konflikt dövrü olaraq burada həmin bölgələrin inkişaf etdirilməsi, həmin bölgələrin reabilitasiyası ilə bağlı olaraq Avropa İttifaqının çox geniş həm təcrübəsi var, eyni zamanda imkanları var və bu da təbii ki,
müzakirə mövzuları oldu. Bu istiqamətdə yaxşı fikir mübadiləmiz aparıldı. Eyni zamanda ilk ehtiyacı olaraq tərəfimizdən qaldırılan məsələlərdən biri ondan ibarətdir ki, bütün o işlərə başlamaq üçün 30 il ərzində bu ərazilərin tam dağıdılması ilə yanaşı onlar çox intensiv şəkildə ərazilər minalanıb və həmin onların minalarından təmizlənməsi prosesi bu həm uzun sürən, ciddi deməli potensial olmalıdır buna, bu vaxt çəkən bir prosesdir və bu baxımdan da bizim gözləntilərimiz odur ki, Avropa İttifaqının bu sahədə təcrübəsi və dəstəyi Azərbaycana təqdim edilə bilər. Bir sıra təbii ki, qarşılıqlı maraq doğuran digər məsələlər də bugün müzakirə predmeti oldu. Çox sağ olun. Sağ olun. Daha fazla video izlemek için kanalımıza abone olabilir, ilk izleyen olmak isterseniz bildirimleri açabilirsiniz.